Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Bugün də sizin sağlamlığınızı düşünərək görüşünüzə gəldik. Odur ki, sağlam ol deyərək biz verilişimizə başladıq. Bugün biz yuxarı tənəffüs yolları xəstəliklərindən danışacağıq ki, görürsən yuxarı tənəffüs yollarının xəstəlikləri hansılardır və bilirik ki, son dövrlərdə daha çox rast gəlinən bu xəstəliklərlə mübarizəni hər birimiz həyata keçirdirik. İstər kiçik uşaqlar olsun, istərsə də böyüklər olsun ki, hər birimiz çalışır ki, sağlam qalaq, sağlam olaq. Biz də bu sağlamlığın açarını axtarıb tapacağıq. Bugün həkimimizlə birgə odur ki, vaxtı çox uzatmaq istəmirəm mən. İstərdim ki, həkimimizi sizin nəzərinizə çatdırım. Həkimimiz Yevlax Şəhər Mərkəzi Xəstəxanasının terapevti Nurlan Həkimdir. Nurlan Həkim, xoş gəldiniz. Vaxtınız xeyir olsun. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Həqiqətən çox aktual bir mövzudur. Son zamanlarda mövsümü xarakterli yayılmış qriplərin digər infeksiyaların, o cümlədən bakteriyal mənşəli infeksiyaların yuxarı tənəffüs yollarına vurduğu zərəri araşdırmaq, onların differensial diaqnostikası mövzusunda diskussiyada olmamız mənimizdə çox xoşdur. Ümid edirəm ki, bugünkü verilişimizdə hər zamanki kimi çox maraqlı olacaq və tamaşaçıların biz burada suallarını gözləyirik. Odur ki, vaxt itirmədən əlaqə nömrələrimizi sizin nəzərinizə çatdırın. Belə ki, 050-263-66-88 nömrəsi öz aktivliyini qoruyub saxlamaqdadır. WhatsApp ünvanımızda suallarınızı həkimə ünvanlaya bilərsiniz və yaxud da ki, zəng edərək həkimimizlə canlı bağlantı yaratmaq istəyirsinizsə, o zaman 336-72-72 nömrəsi isə öz aktivliyini qoruyub saxlamaqdadır. Həkim, istərdim ki, yuxarı tənəffüs yollarının xəstəlikləri ilə bağlı qısa bir sujetimiz var. Sujetimizi izləyək. Daha sonra isə biz suallarımıza keçid alarıq. Oldu. Baxaq. Yuxarı tənəffüs yollarının xəstəlikləri uşaqlarda daha tez-tez rastlanır. Bu xəstəliyə səbəb yuxarı tənəffüs orqanlarına infeksiyanın düşməsidir. Xəstəlik 38 və ondan da yuxarı yüksələn qızdırma ilə müşayiət olunur. Xəstəliyin əsas əlamətləri asqırma, burun tutulması və ya axmasıdır. Eyni zamanda öskürək və boğazda qızartı, temperatur, bədəndə ağrı, üşütmə və halsızlıq halları da özünü biruzə verir. Bu əlamətlər adətən uşaqların yataq şəraitində müalicə olunmasının qaçılmaz olduğuna səbəb olur. Əgər xəstəlik vaxtında və düzgün müalicə olunmazsa, bəzi ağırlaşmalar baş verir. Bunlar orta qulağın iltihabı, sinusit, faringit, angina, bronxit, sidi yollarının infeksiyasıdır. Orta qulağın iltihabı xəstənin burnu tutulu olduğu zaman asqıranda və ya hıçqıranda infeksiyanın qulağa keçməsi sayəsində baş verir. Xəstəliyin olub-olmamasını bilmək üçün uşağın sakit vəziyyətində qulağına toxunmaq kifayət edir. Sinusit burun ətrafı ciblərin iltihabıdır. Uşaqlarda ən çox rast gəlinən xəstəliklərdəndir. Bu zaman burun tıxanır, üst sümüklərində ağrılar olur. Faringit bu zaman burnun tutulması səbəbindən boğazın içəri axan selik boğaz divarından iltihabı prosesinin əmələ gəlməsinə səbəb olur. Angina bu xəstəliyi demək olar ki, bütün uşaqlar keçirir. Badamcıqlara düşən infeksiya badamcıqların iltihablaşmasına səbəb olur. Bu da xəstədə yüksək qızdırma və udma aktı zamanı ağrı hissinin olmasına səbəb olur. Bronxit, virus və mikrobların qıtlaq və səs tellərinin iltihablaşdırılması bronxların iltihabına səbəb olur. Bəli, sujetimizi izlədik və biz də bu xəstəliklərdən danışacağıq, ancaq çox geniş formada. İstərdim ki, elə həkim, birinci sualım bu cür olsun ki, yuxarı tənəffüs yollarının kəskin respirator infeksiyaları dedikdə hansı xəstəliklər nəzərdə tutulur? Yuxarı tənəffüs yollarının respirator infeksiyalarına aiddir sinusitlər. Daha çox bu nədir? Burun ətrafı ciblərin iltihabı daha çox uşaqlarda müşahidə olunan bir xəstəlikdir. Bundan başqa faringit, laringit kimi xəstəliklər mərtəbələrə doğru arıcılıqla düzdükdə bu cür. Faringit dediyimiz udlağın iltihabı, laringit qırtlaq nahiyəsinin iltihabı. O cümlədən bura bronxların iltihabı proses əgər kəskinləşərsə, lokallığını itirərsə, bu zaman bronxların da iltihabı baş verə bilər. Bronxit hansı ki qeyd edirik. Və bu yuxarı tənəffüs yolları iltihabında bunlar müxtəlif viruslar və bakteriyalar tərəfindən törədilir ki, törədicilərin xarakterindən asılı olaraq da bu xəstəliyə differensiasiya olunur. Daha çox burada faringit öz hansı simptoma kompleksindən aktuallığını saxlayır. Faringitdə daha çox biz müşahidə edirik burun tıxanıqlığı və bu da ciblərin iltihablaşmasına doğru gətirib çıxardır həmçinin. Və üzücü öskürəklərin olması, allergik şəkildə öskürəklərin olması daha kəskinləşmiş formasında nəinki udlağın, həmçinin qırtlağın da iltihabı prosesə qoşulur və bu zaman laringit dediyimiz xəstəlik ortaya çıxır.
Əgər allergik mənşəli bir proses varsa həmçinin ortada, yəni törəyici ilə yanaşı bir allergik mənşəli proses varsa, bu zaman bronxların iltihaplaşması baş verir ki, və bu da infeksiyon və qeyri-infeksiyon fonunda bronxitlər ortaya çıxır. Və bu nöqtəyi nəzərdən müalicət xətikası da tamamilə fərqlidir, əgər infeksiyon və qeyri-infeksiyon olmaqla iki qrup ayırırıq biz bunları. Yəni burada əsas biz həkimlərin və valideynlərin evdə son zamanlar uşaqlar arasında yayılmış yuxarı tənəffüs yollarının iltihabı xəstəliklərində fikir verilməlidir. Yəni öz başına heç bir müalicət xətikası seçilməməlidir. Birinci növbədə fikir verməliyik ki, biz bu xəstəlik infeksiyon mənşəlidirmi, yoxsa qeyri-infeksiyon mənşəlidirmi? Burada bəzən allergik mənşəli proseslər də iltihabi xəstəliklərlə qarışıq salınır. Bunu necə ayırt etmək olar? Bunun ayırt edilməsində təbii ki, əgər hər hansı bir xəstəliyin kökündə infeksiya varsa, infeksiyon bir agent varsa, bu zaman 3 gün müddətindən 3 günə qədər olmasa da hətta belə, 3 gündən sonra burada iltihabi prosesi xas göstərən temperatura, yəni yerli əlamətlər adlanan, iltihabın yerli əlamətləri olan temperatura burada aşkara çıxacaqdır. Yox, əgər burada heç bir infeksiyon agent yoxdursa, burada temperatura müşahidə olunmayacaq. Sadəcə üzücü öskürəklər, qızarıqlıq, yəni allergik mənşəli prosesə xas olan əlamətlər burada qeydə alınacaqdır. Müalicəsi necə getməlidir həkim? Əgər ev şəraitində valideyniniz başına müalicə tətbiq edərsə, o zaman nələri məsləhət bilərdiniz? Müalicəsi ev şəraitində heç bir antibiotikin istifadəsinin qətiyyən əleyhinəm. Son zamanlar biz eşidirik, deməli, yuxarı tənəffüs yollarının iltihabı xəstəliklərində daha çox valideynlərimiz üstünlük verirlər antibiotiklərə. Bu absurddur, qətiyyən olmaz. Çünki birincisi, biz əsnəkdən material götürülməmiş, əsnəkdə hansı burada törədicinin olduğunu qeydə almamış, hər hansı bir antibiotikin istifadəsi bir mənalı şəkildə olmaz. Daha çox bu araşdırılmalıdır ki, valideynlərin sadəcə evdə istifadə edə biləcəyi yüngül qarqaralar, yəni bu hansı ki nə virus əleyhinə, nə də bakteriya əleyhinə bir preparatlar deyil, ancaq yüngül qarqalardan istifadə edə bilər. Spreylərdən bəli istifadə edə bilər. Əgər hər hansı bir temperatur əlamətləri varsa, həkimə qədər, iki ana qədər müdaxilə üçün mütləq simptomatik temperatur cihazlardan istifadə edə bilər. Amma yerli etioloji müalicəyə ev şəraitində qətiyyən yol verilməzdir. Çünki birinci biz o infeksiyon agentin virus mənşəli yoxsa bakteriya mənşəli olmasını aşkara çıxartmalıyıq. Ondan sonra etioloji müalicəyə başlamalıyıq. Baxın həkim, burada çox gözəl bir məqama toxundunuz ki, antibiotiklərin istifadəsi öz başına qəti olaraq qəbul edilmir. Bəs yaxşı, səbəbin nədir? Gəlin biraz da səbəbini açıqlayaq ki, bizi dinləyən, eşidən valideynlər daha diqqətli olsun. Bəli, tamamilə düzgün vurğuladınız. Deməli, antibiotiklərin əgər yerli yersiz istifadəsi bu əksinə immun sistemin düşüklüyünə, immun sistem zəifliyinə doğru gətirib çıxara bilər. Məsələn, belə deyək də, tutaq ki, biz daha çox yuxarı tənəffüs yollarında hər hansı bir bakteriyanın agent deyim, tutaq ki, stafilokok bir bakteriya orada ocaq salıbdır. Biz isə burada stafilokok bakteriyasından yox, digər bakteriyaları məhv edəcək bir antibiotik təyin edirik. Bu əksinə nə yerli agenti, yəni lokallaşmış agent törədicini məhv etməyəcək. Əksinə, ümumi immun sistemin, immunsupresiv təsir göstərək immun sistemin zəifləməsinə və normalda tanzilalarda yerləşmiş digər patogen olmayan, yəni opportunist bakteriyalar, buna deyirik şərti patogen, yəni orqanizm üçün faydalı olan bakteriyaların məhvinə doğru gətirib çıxardacaq və bu da və bunun fonunda immun sistem zəifləyəcək. Yəni əsas səbəblərindən biri budur, istifadəsinin öz başına olmamasının səbəblərindən biri. Yəni mütləq antibiotik seçimində spesifik antibiotik seçilməlidir. Yəni lokal spesifik antibiotik ki, məhz həmin törədiciyə qarşı yönəlmiş bir antibiotik seçilməlidir. Və bir şey də unutmayaq ki, antibiotik virusa deyil, bakteriyaya təsir edir. Təbii ki, bəli, bəli. Burada mütləq biz antibiotiki o halda istifadə edə bilərik ki, həqiqətən infeksiyon ocağı törədən, törədicinin bakteriya olduğu təsdiqlənsin. Yəni, burada viral mənşəli infeksiyalarda bunun heç bir rol olmayacaqdır. Və son zamanlar elə biz COVID-də yayılıb həmçinin. Buyurun, bəli. Maraqlı bir mövzudur. Bəli, bəli. COVID infeksiyalarında absurdcasına antibiotiklərin istifadəsi bir mənalı şəkildə qəti qadağandı. Əgər o halda ev şəraitində ümumən olmaz, çünki ev şəraitində əgər xəstə 3-5 günə qədər xəstəliyi adladırsa və bu o deməkdir ki, artıq burada yalnızca viral mənşəli infeksiya var, burada bakterial mənşəli infeksiya yoxdur. Çünki bakterial mənşəli infeksiya 3 gündən sonra, xəstəliyin 3-cü gündən sonra ikincili infeksiya, buna riskləşmiş infeksiyalar deyirik ki, bakteriya qoşularsa o zaman antibiotik istifadə olunar. Yəni, əgər viral mənşəli infeksiyalarda temperatur 3 gündən sonra 37.5-in üzərində cəyan eləmirsə və xəstədə ümumi üzücü temperatura, xəstədə burada əsas rol oynayır həmçinin laborator müayinələr.
biz xəstənin gemogrammasına, ümumi qan analizlərinə fikir vermək lazımdır. Əgər burada heç bir CRP dediyimiz dəyər var, bu dəyər yüksəlməyibsə, kör-körənə heç bir antibiotikin istifadəsi olmaz qətiyyən. Burada yalnız viral mənşəli antiviral dərmanlar istifadə olunmalıdır. Və bir şey də unutmayaq ki, əgər bir yerə xeyirdirsə, digər yerə mütləq dərəcədə kör-körənə istifadə edilən dərmanlar ziyandır, gələcəkdə övladımızı hər hansı bir xəstəliyə özəllərimizlə düçar etmiş olar. Bəli, təbii ki. Əgər biz immun sistemi çökdürürüksə, biz artıq hər bir infeksiyon giriş qapısı əldə etmiş oluruq. Həkim, burada çox gözəl bir məqama toxundunuz, koronavirus infeksiyasını qeyd etdiniz son zamanlarda. Ümumiyyətlə, deyərdim ki, son illərdə ən aktual mövzudur və hələ də öz aktuallığını qoruyub saxlamaqdadır. Ancaq son günlərdə yayılan qrip infeksiyası var ki, bununla biz koronavirusu necə aid edə bilərik? Bunlar arasında oxşar simptomlar çoxdur, ancaq aid etmək üçün müəyyən fərqli simptomlar da var. Buyurun, eşidək sizin. Çox gözəl bir sualı vurğuladınız. Deməli, qriplə COVID mənşəli infeksiyanın diferensiyasiyası son zamanlar çox vahəm bəzən biz həkimləri də bəzən çaşdırır, hətta ev şəraitində təbii ki, valideynlərə bu tamamilə çaşdıra bilər. Burada daha çox uşaqlar arasında yayılan bu influenza virusunun törətdiyi qrip mənşəli infeksiyalarının, COVID infeksiyalarının əsas fərqi COVID-də daha çox biz klinik simptomlar demək olar ki, oxşardır. Yəni, simptoma kompleks demək olar ki, oxşardır. Burada əsas fərqlərə biz üstünlük verməliyik, laborator müayənələrdə üstünlük verməliyik. Qrip mənşəli infeksiyaları daha çox, əgər influenza virusu persistensiya olunubsa, yəni lokallaşıbsa, bu zaman gemogram analizində biz limfositoz dediyimiz, yəni qanda limfosit dəyərinin yüksəlməsini müşahidə edəcəyik. Yox, əgər bu COVID mənşəli bir infeksiyadırsa, koronavirusa yoluxma varsa, minimal dəyərdə də olsa, biz qanın immun analizində limfositopeniya dediyimiz limfositlərin azalmasını müşahidə edəcəyik. Bu isə onunla bağlıdır ki, COVID infeksiyası digər virus infeksiyalarından fərqli olaraq bir mənalı şəkildə qırmızı sümükliyində limfositlərin əmələ gəlməsi prosesini tormozlayır və bunun fonunda biz limfositopeniyanı tam aydın şəkildə gemogrammada müşahidə edirik. Bu, klinik əlamətlərində COVID-də daha çox prosesin əgər boğaz nahiyyəsində, yəni yuxarı tənəfüs yolları nahiyyəsində məhv edilməzsə virus, bu zaman aşağı tənəfüs yollarında iltihab prosesinin kəskinləşməsi və bunun fonunda plevrit dediyimiz plevranın iltihabı, aşağı tənəfüs yollarına artıq virus cərəyan eləyər. Pneumoniya dediyimiz, bu da öz növbəsində bölünür, quru pneumoniya, yaş pneumoniya ekstot kütləsində olmasına görə xarakterizə olunur. Yəni, bu kimi fəsadlaşmalara yol açır, amma adi dediyimiz qrip virusunun bu qədər aktual bir ağırlaşmaları hələ ki qeydə alınmayıbdır. Amma bu da yenidə, yəni biz qripə də adi yanaşa bilməliyik, qrip virusuna tam məsuliyyətimizlə yəni, müalicə tətbiqatı aparmaq lazımdır. Qrip və yuxarı tənəfüs yolları infeksiyasından danışıq. Bəs yaxşı, bu infeksiyaların müalicəsi və qorunma yolları hansılardır həkim? Qripdə daha çox adından göründüyü kimi bu qrip virusu, bu H5N1 bir virus tərəfindən törədilir. Burada daha çox istifadə olunmalıdır, yenə deyirəm, antiviral dərman preparatlarına istifadə olunmalıdır. Amma məsələn, son protokollarda biz qrip virusunda daha çox istifadə edirik oseltamivir tək dərman preparatları. Bunlar yəni uşaqlarda, belə böyüklərdə pasientin çəkisinə uyğun, ümumi fizioloji, normal fizioloji xarakteristikasına uyğun bu dozalanan dərman preparatları. Daha çox biz oseltamivirə üstünlük veririk bu qrip virusunda. Amma COVID mənşəli infeksiyalarda daha çox ştamın xarakterinə, yəni COVID infeksiyasının ştamının xarakterinə asılı olaraq favipiravir, burada əgər ikinci infeksiya qoşularsa, digər antibiotik terapiyada üstünlük verir. Lakin qripdə daha çox ikinci infeksiyanın qoşulması COVID qədər müşahidə olunmur. Və qrip mənşəli infeksiyada antibiotikin istifadəsi bir mənalı şəkildə əks göstərişdir. Lakin COVID-də immun sistemin səfərbərliyi azaldığı üçün, immun supresiv təsir olduğu üçün, orada qismən də olsa biz antibiotik terapiyaya üstünlük veririk. Səbəbi isə odur ki, ikinci infeksiya qoşulur. Qripdə isə bu qoşulma halı çox müşahidə olunmur və bunun istifadəsi absurddur. Antibiotiklərin yəni istifadəsi absurddur. Ümumiyyətlə, bu xəstəliklərin müalicəsində çalışır ki, immunitet sistemi güclənsin Bəli. Və xəstəliyə qalib gəlsin. Bəli, ümumiyyətlə, istər qrip mənşəli infeksiya, istər COVID mənşəli, yəni ki, COVID-in özü bir virus mənşəli infeksiyadır. Bunların hər birində etioloji müalicə ilə yanaşı üstünlük verilmədi immunomodulyatorlara.
Yəni immun sistemi gücləndirən dərman preparatlarına mütləq üstünlük verilməlidir. Çünki hər bir etioloji agent, infeksion agent mütləq ki immunsupresiv təsirdən sonra baş qaldırır və biz bunun üçün mütləq immunmodulatora üstünlük verməliyik. Bəs yaxşı həkim, necə düşünürsünüz? Yuxarı tənəffüs yollarının xəstəliklərin ağırlaşmaları hansı xəstəliklərə yol açır? Hansı xəstəliklərə gətirib çıxarır? Bəli, yuxarı tənəffüs yollarının xəstəlikləri əgər üzərinə düşülməzsə prosesin, proses daha da kəskinləşərsə bu pleurit dediyimiz, pneumoniya dediyimiz, aşağı tənəffüs yollarının, o cümlədən ağciyərlərin obstruktiv xəstəliklərinə, hətta ağciyərdə havalıq sisteminin azalması kimi xronika obstruktiv xəstəliklər ki var, bunlara yol aça bilər. Xüsusən ağciyərlərdə enfizematoz dəyişikliklərə gətirib çıxara bilər, ağciyərlərin havalığının artması və bu artıq son hallarda hətta biz intubasiyon vəziyyətlər belə yarana bilər ki, biz xəstə intubasiya icra edək, artıq bu həkim reumatoloqa tərəfindən, yəni bu ağırlaşmalara qədər gətirib çıxarır. Lakin bəzən pneumoniya da daha çox bizim yəni yuxarı tənəffüs yollarının aktuallığı daha çox hansı ağırlaşmalara gətirib çıxarır dedikdə biz daha çox faiz etibarilə pleuris və pneumoniya qeyd edirik. Bunlar isə müalicəyə tabidir. Vaxtında həkimə müraciət olunarsa, düzgün müalicə taktikası seçilərsə, tamamilə müalicə kompleksinə yəni tabidir xəstəlik. Pleurit və pneumoniya deyirik. Bunlar arasındakı fərq nədir? Bunlar arasındakı fərq dediyimiz pneumoniya ağciyərin parietal və visceral səhifələri ki var. Həmin o, yəni biz belə deyək, loru şəkər desək, ağciyərin təbəqələri, yəni səhifələr, vərəqlər sanki ağciyər vərəqədən ibarətdir. Həmin parietal və visceral səhifələrin iltihablaşması prosesinə deyirik biz pneumoniya. Loru şəkildə biz pneumoniya sətəlcəm loru şəkildə bu cür adlanır. Pleurit isə, yəni burada konkret visceral və parietal səhifədən söhbət getmir. Burada ağciyərin bütün parenxial toxumasının iltihabı xəstəliyidir. Bu isə pleurit adı kimi ədəbiyyatda qeyd olunur. Həkim, biraz da istəyərdim ki, nazofarengitdən danışaq, əlamətləri, yaranma səbəbləri və müalicə üsulları hansılardır? Farengit də digər yuxarı tənəffüs yollarının xəstəlikləri kimi, farengit də törədicisi həm infeksion mənşəli ola bilər, həmçinin qeyri-infeksion mənşəli ola bilər. Farengiti ümumiyyətcə biz necə bilə bilərik ki, farengit? Ümumiyyətcə farengit bir diaqnozu qoymağımız üçün mütləq ki, xronik bir prosesdir. Uzun müddət bir zaman keçməlidir və uzun müddət zaman çərçivəsində biz klinik simptomlar əldə edib, biz ondan sonra farengit diaqnozu qoyuruq. Farengit ümumiyyətcə nədir? Farengios udlaq. Bu udlağın iltihabı bir prosesidir. Burada infeksiyon mənşəli ola bilər stafilokok, streptokok, bura aiddir pneumokok, həmçinin burada nazofaringial infeksiyalar burada rol oynayır ki, burada qeyri-infeksiyon mənşəli hər hansı bir kobud qidaların qəbulu, bura aiddir isti qidaların qəbulu, yəni disfagiya fonunda, udlaqda qidalanmanın pozulması fonuna gətirib çıxardacaq hər hansı bir qidalardan istifadə. Müalicəsi isə əgər bu qidalanma fonunda yaranıbsa, antiallergik dərman preparatlarından istifadə olunmalıdır. Yox, əgər hər hansı bir infeksiyon agent fonunda yaranıbsa, mütləq ki, burada həmin infeksiyon agentə qarşı müalicə tədbiri seçilməlidir. Baxın, həkim, burada maraqlı bir mövzuya toxunursunuz ki, faringit, laringit, angina. Bunların simptomları oxşardır. Bəs yaxşı, bir-birindən necə fərqlənir? Hansı simptomlarla fərqlənir bu xəstəliklər? Fərqlənməsi, angina dediyimiz daha çox faringit və laringitdən fərqli olaraq bu fon xəstəliyi kimi qeydə alınır. Yəni, hər hansı bir xəstəliyin fonunda daha çox angina ortaya çıxa bilir. Angina dediyimiz daha çox tonzillaların iltihabı xəstəliyi kimi, onların daha da kəskinləşməsi kimi qeyd olunur. Məsəl üçün, bura aiddir reumatizm xəstəliyinin fonunda angina ortaya çıxa bilər. Yəni, ikincili bir və yaxud da biz, yəni angina ilə reumatizmal xəstəliklər, bunlar, biz bunlara bəzən qonşu xəstəliklər də, yəni yaxın bir simptoma kompleks olan xəstəliklər də deyirik. Bunlar yaxın xəstəliklərdir. O cümlədən farengit və laringit angina ilə fərqi ondan ibarətdir ki, burada klinika simptomlar tamamilə eynidir. Burada bəzən əsnəkdən verilən yaxmada, yəni nazofaringial yaxmada, daha doğrusu laringofaringial yaxmada törədicilərinə görə qismən olsa fərqlənə bilər və klinikasında yaranan temperaturlarında. Yəni, məsəl üçün, faringitdə və laringitdə temperatura çox da xarakter deyil. Çünki bu infeksiyon agent olsa da hətta belə, burada yəni qısa müddətli, çünki biz o qədər xəstədə üz-göz görək yaranır ki, artıq infeksiyon agentin yuxarı tənəffüs yolundan çıxarılması asanlaşır. Amma angina dediyimiz artıq burada üzücü qızdırmanın olması, hətta xəstədə 37.5, 37.6-ya qədər yəni yüksək bir hektik temperatur deyirik. Bu kimi temperaturun müşahidə olunması qeydə alınır.
Amma bu məsələn farengit və laringitdə bu hallar çox da müşahidə olunmur. Həkim, anginanın müalicəsindən, müalicəsi zamanı çox vaxtda cərrahi müdaxilələrə ehtiyac olur. Aha. Və belə deyim, şəxs özü bunu istəyir mi deyim, yoxsa həkim mi buna məsləhət mi bilir? Yəni, cərrahi müdaxilə o və yaxud da bu cür səbəblərdən baş verir. Nə dərəcədə doğrudur bu? Angina dediyimiz ümumiyyətcə tonzilaların iltihabi prosesi dedik. O halda biz cərrahi müdaxilə artıq prosesin daha da kəskinləşməsi və daha da kəskinləşməsi fonunda xronikləşməsi olarsa və bu bütün badamcıq nahiyəsini, yəni tonzilaları tamamilə əhatə eləyərsə, o halda son məqamda biz cərrahi müdaxiləyə üstünlük verilməlidir. Lakin prosesin ilkin mərhələsində mən şəxsən bir həkim-terapevt olaraq cərrahi müdaxiləyə üstünlük verməyə məsləhət bilmirəm. Səbəbi ondan ibarətdir ki, tonzilalar dediyimiz burada həmçinin tonzilaların iltihabi prosesi özünə cəlb eləməklə yanaşı, həmçinin onlar immun sistemin bir bariyer rolunu oynayırlar tonzilalar. Və bu, əgər cərrahi müdaxilə nəticəsində bu ektomiya olunub, xaric olunub atılarsa, təbii ki, orqanizmdə immun sisteminin daha da zəifləməsinə gətirib çıxara bilər. Çünki tonzilalarımız viral, bakterial mənşəli infeksiyaları özündə toplamağı ilə yanaşı, həmçinin bunlar immun sistemin bariyeri rolunu oynayırlar. Yəni bunların hər saat, hər dəqiqə cərrahi müdaxiləyə məruz qalması ciddi bir addım, yəni düşünülmüş bir addım deyil. İnsanlarda bu cür psixologiya da var ki, əgər cərrahi müdaxilə etdirmişəmsə vaxtilə, mən yenidən angina kimi bir xəstəliyə yoluxa bilmərəm. Yəni ki, bu kimi proseslər mənə baş verə bilməz. Təbii ki, əgər orada bir angina xəstəyini törədəcək... Və bunun üçün də bilib-bilmədən körtəbi şəkildə də gedib məsələ mən belə deyim sizə, əgər angina xəstəyini törədəcək bir infeksiyon ocaq tonzilla idisa və təbii ki, o ektomiya olunub, xarici olunub, rezeksiya olunubdursa, təbii ki, burada onu toplayacaq bir ocaq yoxdur artıq. Təbii ki, xəst pasiyent artıq məruz qalmayacaq tonzillit iltihabına. Amma yəni, bu demək deyil ki, elə hər biz 10 xəstədən 8-in tonzilliti varsa, anginaya doğru gəlib çıxırsa, biz bunu əməliyyatla xaric etməliyik. Yəni, səbəbini izah elədim. Səbəbi ondan bağlıdır ki, tonzillalar mütləq immun bariyer rolunu oynayırlar. Yəni, bu hər saat biz... Bəli, immun sistemin zəifliyi, immun supresi təsir əldə edilmə olacaq onda. Bəs yaxşı həkim, anginanın ağırlaşması hansı xəstəliklərə gətirib yol çıxardı? Anginanın ağırlaşması skarlatinaya qədər yol aça bilər. Məsələn, səbəbi isə ondan ibarətdir ki, skarlatina və angina xəstəliklərinin törədiciləri də etiotrop faktorlar eynidir. Hətta skarlatinanın ağırlaşmasına gətirib çıxara bilər. Oynaq sistemin destruktiv xəstəliklərinə gətirib çıxara bilər, reumatizmal xəstəliklərə. Bundan başqa angina həmçinin digər yanaşı qonşu orqanlara da fəsad verə bilər. Burada daha çox kardioloji xəstəliklər burada yer alır. Miokardit, endokardit və perikardit kimi xəstəliklərə də yol açır. Yəni, ürək qapaqlarının, həmçinin mitral və tiroz kutula qapaqlarının iltihablaşmasına gətirib çıxara bilir. Ümumi udlaq arxası taylarla qan dövranına yayılmış infeksiyanın mitral və tiroz kutula qapaqlara lokalizasiyası fonunda da ağırlaşmalar ortaya çıxır. Həkim, kəskin bakterial rinosinuitlər haqqında istərdim biraz danışaq ki, bunlar hansı xəstəliklərdir? Bəli, kəskin bakterial rinosinuitlər günümüzdə mən deyərdim ki, bax, indi hər-hazda mövsümü xarakterli davam edən xəstəliklərin birinci növbədə diaqnozu məsələ kəskin bakterial rinosinuitlərdir. Bunlar burun və burun ətrafı ciblərin lokal şəkildə burunun və yaxud da burun ətrafı ciblərin iltihabi xəstəlikləridir. Bu, əgər siz konkret bakterial bir infeksiya qeyd etdiniz, lakin bu törədici olaraq viral mənşəli infeksiyadan dolayı yarana bilər bu sinusitlər. Həmçinin bakterial mənşəli infeksiyadan dolayı yarana bilər sinusitlər. Rinosinusitlər hal-hazırda burun tıxanıqlığıyla müşahidə olunur. Üzr istəyirəm. Qeyd edərsiniz. Bakıdan zəngimiz var, qəbul edək. Alo, eşidirik sizi, buyurun. Aha, alınmadı. Biraz sonra yenidən qoşulacaq tamaşaçı xəttə. Buyurun, həkim. Bəli, deməli, son günlərdə cərəyan edən əsas xəstəliklər bu rinosinusitlərdir ki, bunlar burun ətrafı ciblərinin iltihabı. Özünü klinikada büruzə verir burun tıxanıqlığı ilə, yüksək hərarətin olması ilə. Hətta bəzən 3 günlük, məsələn, temperatura olur, hərarət sağlıcı şamlarla və yaxud digər hərarət sağlıcı dərmanlarla temperatura sağlanır, yenidən temperaturanın bərqərar olunması və yenidən başlanması müşahidə olunur. Ən ağır hallarda bu sinusitlərə doğru gətirib çıxara bilir, sinus ciblərinin və son məqamda artıq o rinosinusitlər artıq bronxların da iltihablaşmasına gətirib çıxara bilir, yəni ağırlaşmış formalarında. Aha. Həkim, biraz da
Zəngimizi qəbul edək, digər sualımızı ünvanlayaram. Buyurun, eşidirik sizə, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun. Salamlayıram hər ikinizi də, həkimi də salamlayıram, sizi də salamlayıram. Təşəkkürlər, biz də sizi salamlayırıq, Bəhruz bəy, Bakıdan zəng etmişsiniz. Buyurun, eşidir həkimimiz sizin. Həkimə belə bir sual yormadan bahsediyorum. Həkim, bu son vaxtlar bu mövsüm xəstəliklərindən danışırsınız. Artıbdır da, uşaqlarda, böyüklərdə, yəni bu öskürəklə başlayır, proses davam edir, qızdırmaya qədər qalxır, balacalarda, kötələrdə. Bunlar necə qorunaq, bunlar necə, bunun müalicəsi üsullarını bizə məlumat verərdiniz. Ümumiyyəti necə bərpa edək? Kömək eləyəriz bu arədə bizə. Aydın da sual. Sualınız var mənada? Məsləhətlərimizə ehtiyacımız var. Temperatura müşahidə olunurmu və neçə gün müddətində? Temperatura müşahidə olunur, 39-40-a qədər temperatura müşahidə olunur. Kəskin öskürəklər olur, boğaz ağrısı, burundan seyrik gəlmə, uşaqlarda da böyüklərdə də... Öskürək yəni, bəlqəm xarakterlidir mi? Bəlqəm ifrazı olunur mu? Bəlqəm xarakteri də olur, quru öskürək də olur. Yəni bunu biz sosial şəbəkələrdən də baxırıq. Yəni bunu hansısa bir fikir səsləndirirlər, deyirlər bu koronavirusun bir əlamətləridir. Test verirsən, yəni negativ şəkildə test cavabı gəlir. Yəni bu, məsələn, mövsümü xəstəlikdir. Belə, bizim belə, mənim yaşım elə yüksək olmasa da, bizim vaxtımızda deyək ki, belə şeylər yox. Son illər belə şeylərlə rastlaşırıq, proseslərlə rastlaşırıq. Aydınlı. Yəni biz qrip olurduq, belə deyəsən, Türkiyə çare sistemindən istifadə edirdik, yəni, zoğalı çay içirdik, belə təbiyirdik, söhtəməmiz belə şəkildə çıxırdı. Ancaq indi bu proseslərdən istifadə edirik, amma bu evə ki, bizdə qalır. Balacalarda da qalır, az yaşlı uşaqlarda da qalır, böyüklərdə də bu proses müşahidə olunur, görürük, ətrafımızda da var. Bizə xarş edən məsləhətlər verərdir bu barədə. Aydındır. Çox sağ ol, minnətdarım. Buyurun. Təşəkkürlər. Bu infeksiyalar son zamanlar artıq yayılıb viral mənşəli infeksiyalardır. Daha çox yəni, uşaqlarda biz müşahidə edirik viral mənşəli infeksiyaları. Daha çox burada seçim preparatı olaraq, törədicinin xarakterinə və tipindən asılı olaraq, biz istifadə edirik antiviral dərman preparatlarına üstünlük veririk. O cümlədən bura oseltamivir təhlükül preparatlara üstünlük verilir və pasiyentin bir zənginə uyğun o qeyd etdi ki, əvvəllər məsəl üçün adi zoğallı çayla belə el sayağı məsələlərlə bitirdisə indi bəli, səbəbi ondan ibarətdir ki, artıq virus da modifikasiyaya uğruyur. Virus öz şəklin dəyişir. Hər şəklin dəyişsə artıq metamorfoz dəyişikliklər gedir ki, virusda. Virus fərqli ştamlar, fərqli görkəm alır, belə desəm. Yəni, maskalanmış, mimikri alınmış bir virus halını alır. Və artıq bizim tutaq ki, əvvəllər antiviral istifadə edilmiş dərmanlar indi necə ki, öz effektivliyini itirirsə, çünki hər ştama uyğun müvafiq dərman terapiyatları ortaya çıxır, o cümlədən əvvəllər yerli istifadə olunan yerli məlhəmlər indi heç bir öz aktuallığını saxlamır. Səbəbi yəni bununla bağlıdır ki, viruslar, mən deyərdim ki, nəinki ilbəil, ay, həmçinin gün bə gün, dəqiqə bə dəqiqə modifikasiya uğruyurlar. Öz şəkillərini dəyişirlər və virusla modifikasiya uğradıqca onlarda istifadə olunan dərman preparatı dəyişilir. Və bu daha çox son zamanlar bunu biz COVID-lə differensiyasiyadan çox çətinlik çəkirik. Xəstələr bəli PCR testi verir və burada negativ cavab əldə olunur. Bu qeyd olunmayıb COVID olduğu. Bu artıq törədicinin burada biz bunu influenza virus kimi dəyərləndiririk və dediyim kimi bayaq da qeyd simptomatik əgər bəlğəm xarakterli öskürək varsa, burada bəlğəmin əgər qatı bəlğəmdirsə, bəlğəm xarici olma çətinlik çəkirsə pasiyent, o zaman bəlğəm durulaşdırıcı preparatlar təyin olunur, antiviral dərmanlar təyin olunur. Bu məsələdə daha çox uşaqlar əziyyət çəkirlər, çünki onlar bəlğəm belə deyək, ifrazında çətinlik çəkirlər. Bunun üçün mütləq, çünki orada qatı bəlğəm olur və uşağın fizioloji bir gücü də yetmir ki, artıq o qatı bəlğəm xarici olunsun. Bunun üçün mütləq bəlğəmin neytrallaşması. Daha çox burada biz inqalyasiyalardan istifadə edirik. Müxtəlif cür inqalyasiyalar təyin olunmalıdır ki, bəlğəmin neytrallaşması üçün. Həmçinin bəlğəm köpücüklərinə parçalayacaq dərman preparatları təyin olunmalıdır. Həkim, qorunma üsullarından biraz da danışaq ki, necə üsullarla qorunmaq olar? Misal üçün, qış aylarıdır. Qış aylarında qeyd edirlər ki, havaların soyması bu kimi xəstəliklərə gətirib çıxardır. Ancaq bəzi hallarda isə deyirlər ki, yox, hava ilə heç bir əlaqəsi yox, sadəcə qış ayı olduğu üçün ev şəraitində olur. Uşaqlar qapalı şəraitdə olur. Çox gözəl bir mövzuya toxunduz. Mən bunu hər zaman qeyd edirəm, indi də qeyd edirəm. Soyuq xəstələnmək etiologiyası demək deyil. Soyuq dediyimiz faktor sadəcə infeksiyon agenti tətikləyən faktordur. Yəni, bəzən
mən görürəm də diaqnoza qoyurlar soyuq dəymə, soyuqlama. Buradan üzümü tutub deyirəm, soyuqlama, soyuq dəymə deyilən bir diaqnoz yoxdur tibb elmində. Sadəcə biz qoruma yolları dediniz. Kontaktdan məsafədən uzaq qaçınmalıdır. Daha çox burada cərrahi maskalarının istifadəsi o qədər tam məsləhət bilməzdir. Nömrə 95, nömrə 99 maska tiplərinin istifadə olunmalıdır. Tam virus mənşəli infeksiyanın keçməsindən qarşısını alınmaq üçün. Sadəcə soyuq dediyimiz nədir? Biz infeksiyon agentlə təmasda oluruq. Soyuq həmin infeksiyon agentin, yəni törədicinin həndəsi silsilə yolu ilə bölünüb çoxalmasını artıran, tətikləyən faktordur. Əgər mən bir influenza virusu ilə təmasda olmuşamsa və mənim nazofaringeal sistemdə bir grip virusu persistə olunubsa, soyuq onun həmin virusun həndəsi silsilə yolu ilə 1-dən 2, 2-dən 4, 4-dən 8 sürətlə bölünüb çoxalmasını artıran bir faktordur. Ekoloji faktordur. Yəni mənə əgər törədici daxil olmayıbsa orqanizmime, mən soyuqdan xəstələndim və bu müəyyən ağırlaşmalar qətədə çıxardı. Elə bir anlayış yoxdur tibb elmində. Mütləq ki, törədici olmalıdır. Törədici və plus onu tətikləyən faktorlar. Soyuq da onlardan biri. Zəngimiz var. Həkim zəngimizi qəbul edir. Alo, buyurun, eşidirik sizi. Alo, salam, Gülmər xanım. Salam, hər vaxtınız xeyir olsun. Kim idi bizimlə danışan? Ülviyyə isim araçiliyəm, İngiçirirdən. Buyurun, Ülviyyə xanım. Həkimizi də salamlayıram. Mən sualım həkimədir. Elə bir ki, bax, həkimədə neçə illərdir ki, boğazımda öskürəkdir. Ancaq bu öskürək məndə mövsimidir. Yəni, qış, payızın sonları və qış boyu məndə bu davam edir. Məndə ancaq yazda, yayda, havalar istiləndə bu öskürək tamam dayanır. Deməsəm ki, bunun səbəbi nədir? Yəni, qışda allergik yaradır bu hava küsləsi mənə, yoxsa necə? Yəni, bunun müalicəsi var mı? Aydın da sual. Mütləq burada çox güman ki, bu mövsümü xarakteriyyə daşıdığı üçün, yəni restif halı, mövsümdən bağlı restif halı aldığı üçün, yəni təkrarlandığı üçün, mütləq ki, burada allergen faktor demək ki, var. Hər hansı bir o mövsümdə çiçək tozcuqlarımı olsun və yaxud da həmin mövsümdə hər hansı bir meyvə, qida falan bu kimi, yəni, yəni allergik xarakter. Mütləq xəstədə qanda immunoglobulin Y, total immunoglobulin Y aşkarlanmalıdır. O aşkarlandıqdan sonra onun spesifik immunoglobulin Y-yə baxılmalıdır. Yəni spesifik hansı bir yad antigenə qarşı, yəni allergen bir faktor ortaya çıxır. Mütləq bunlardan sonra isə sırf o antigenə qarşı spesifik müalicə aparılmalıdır. Yəni belə. Yəni, biz bunu allergik sinusit, rinit kimi dəyərləndirə bilərik. Yəni təşəkkürlər Ülviyyə xanım zənginiz üçün. Həkim, allergiyalar ümumiyyətlə müalicəsi necə aparılır? Allergiyanın müalicəsi aparılır glikokortikoid terapiya ilə. Burada daha çox biz inqalyasiyalar təyin edirik. Hansı ki, o inqalyasiyalarda bronx genişləndirici dərman preparatlarından istifadə edir. Salbutamol olsun burada, eoflin kimi dərman preparatlarından və mütləq burada üstünlük verilməlidir glikokortikoid terapiya. Yəni, düzdür, müəyyən qədər fəsadları olsa da immunosupresiv təsirləri var glikokortikoid terapiyanın. Bura aiddir budesonik tərkibli dərmanlar, yəni qarmanlanan dərmanlar, belə deyək. İnsanların başa düşməsi deyincə, lakin çox böyük effekt verir. Zaten bunun da istifadəsi mütləq həkim nəzarət altında olmalıdır. Yəni öz başına heç bir qarmanlanan dərman preparatının kökəyinə allergiyam var istifadə edim, bu kimi hal olmaz. Mütləq ki, mütləq müəyyən dozada bədən çəkisinə uyğun hesablanmalıdır. Ümumiyyətcə mən həmişə deyirəm, qarmanlanan dərmanların təyini bir mənalı şəkildə, məsələn günümüzdə COVID dönəmində də biz glikokortikoid qarmanlanan dərmanı istifadə edirik, kökəyinə olmaz. Mütləq ki, bədən çəkisinə uyğun müəyyən sxemlər üzrə tərtib olunmalıdır. Yəni, sualınızın cavabı allergiyada istifadə olan seçim preparatları əsas birinci öncə glikokortikoiddir. Bu kimi dərmanlardır. Həkim, qısa fasiləmiz var. Gəlin, ayrılaq qısa fasiləyə, yenidən söhbətlərimizə davam edərik. Verilişimiz qaldığı yerdən davam edir dəyərli izləyicilər və biz bugün yuxarı tənəffüs yollarının xəstəliklərindən danışırıq. İstərdim ki, həkim, biraz da qeyd edək. Məsələn, biz allergiyadan danışdıq və digər xəstəlikləri qeyd etdik. Bronxial asmadan danışaq ki, bronxial asmanın yaranma səbəbləri hansılardır, hansı müalicə üsulları var? Bu haqda sizin fikirlərinizi öyrənək. Son günümüzdə yayılmış xəstəliklərdən biri də bronxial asmadır ki, bunlar bronxların destruktiv, yəni bronxların dağılması, epitel qışasının və daralması, obstruksiyasından bağlı olan bir xəstəlikdir. Bronxial asmada digər xəstəliklər kimi həm infeksiyon agentin olması fonunda, həm qeyri-infeksiyon, yəni allergik fonda yarana bilər. Burada bronxial asmada biz əsas
müalicə taktikası olarak seçirik etioloji maddi taktikası. Yəni, əgər bu hər hansı bir infeksiyon agent tərəfindən dolayı yaranan bir, məsələn, astmatik diaqnozun qoyulması üçün mütləq ki, yəni xronik bir zaman, bəzən bir xəstələrə, yəni anında biz bronxial astma diaqnozu qoymaq qətiyyən olmaz. Çünki bronxial astma diaqnozu qoyulmaq üçün xronik bir vaxt keçməlidir. Yəni uzun müddət, uzun zaman kəsiyində olmalıdır ki, biz artıq onu bronxial astma kimi dəyərləndirək. Bu öz yerində, plus bunun etiologiyasında istifadə olmalıdır. Əgər bakterial bir fonda formalaşıbsa, antibakterial dərman preparatları, həmçinin allergiya da burada əgər müştərək, çünki bronxial astma dediyimiz nədir? Orada həm allergiya, allergen faktorunun olması, həmçinin etioloji bir infeksiyon agentinin olması. Burada həmçinin glikokortikoid terapiyadan üstünlük olunmalıdır. Və bronx və bəzən valideynlər tərəfindən daha çox soruşulan sualına biri bizdən də bronxial astmanın tamamilə müalicəsi varmı? Yəni bronxial astma tamamilə müalicə olunub qutara bilərmi? Əvvəllər məsələn belə bir absurd fikirlər gəzirdi ki, bronxial astmanın müalicəsi yoxdur. Bronxial astma uzun müddətli. Bronxial astma müəyyən il çərçivəsində kurs-kurs, yəni müalicə tələb edən bir xəstəlikdir. Amma əgər biz ona tamamilə allergen faktoru, immunoglobulin Y faktoru deyirik qanda, onu normaya salmışıqsa, normaya endirmişiksə və həmin o törədici antigen faktoru biz yox etmişdik tamamilə, təbii ki, bronxial astmanın müalicəsi var və müalicə olunur. Yetər ki, infeksiyon agent kənarlaşdırılsın və glikokortikoid terapiya allergen faktor yoxa çıxsın. Zəngimiz var, Sevda xanım xəttə gözləyir bizi. Hər vaxtınız xeyir olsun, Sevda xanım. Buyurun, eşidirik sizi. Hər vaxtınız xeyirli olsun, Gülnar xanım. Vaxtınız xeyir. Həkiminizi də salamlayıram. Həmişəki kimi yenə çox gözəl mövzuya toxunubsuz, yəni mövzusundan bağlı olaraq. Təşəkkürlər Sevda xanım. Mən sizi istəyirəm, bəzədən narahat edirəm sizi. Çox yaxşı. Doktora müraciətim olacaq. Doktor, demək olar ki, uşağın artıq 13 yaşı var, amma mövzusundan bağlı olmayaraq da, yəni ilin bütün müfəsli bu uşaq qrip olur. Yəni həkimlərə dəfələrlə aparmışam, gündə gün aşırı, yəni qrip olur. Yəni bu nəylə bağlı ola bilər? Yəni bir də biz atardım bunu həkimə, həkim dedi ki, yəni uşaqda kəfər əriliyi var. Yəni deyək ki, qrip olma səbəbi budur. Yəni üzr istəyirəm, demək istəyirəm ki, yəni bu həkim də yəni eyni cavab verəcək mənə ki, yəni bu elə bir xəstəliyin uşağın dəsiz qrip olması məs kəfər əriliyi ilə bağlı ola bilərmi? Uşaqda ümumiyyətcə qrip olduğu bir halda bəlğəm öskürək falan olurmu? Yəni öskürək kütləsi baş verirmi? Xeyr, doktor, yalnız burun iltihabı olur da, belə deyək, su gəlir. Burun tıxanıqlığı ilə müşahidə olunur. Bəli. Burun tıxanıqlığı olur, eləmi daima? Bəli, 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 tez-tez burun tıxanıqlığı olur. Nəm nəfəs almada çətinlik çəkir. Belə damcılar, yəni 13 yaşı var, damcılardan istifadə edirəm, onlar da bilmiş olarsınız da, yəni müəyyən orqanizmdə fəsadlar yaranır. Bəli. Sualının cavabı olaraq belə dəyərləndirə bilərik ki, sualı. Yəni burada çəpər əyriliyi dediyimiz o çəpər arası hissənin yəni destruktiv dəyişikliyi, bunu tam biz bununla əlaqələndirə bilmərik. Təbii ki, birinci uşaqda ümumiyyətcə əgər uşaq daha çox uşaq yaş dövrünə daha doğrusu qripə nə qədər çox dəfələrlə yoluxma ehtimalı varsa, bu onun immun sisteminin zəifliyi ilə bağlı demək deyil. Əksinə o uşağın immun sisteminin yüksəkliyi ilə bağlıdır. Yəni bu da bəzən absurd fikirlərdir ki, əgər bir uşaq daha çox qripə yoluxursa, immun sistemi zəifdir. Xeyr, əsla belə deyil. Əksinə demək ki, və biz burada yoluxan kimi başlayaq hər hansı bir qarmanan dərman preparatına glikokortikoid müalicəyə və biz bununla immun sistemi zəif edirik. Nəinki uşağın dəfələrlə törədiyi ilə təmaslı olması ilə. Bu, yəni immun sisteminin zəifliyi ilə bağlı deyil bu belə. Və xanımın sualına gəldikdə isə deyir, bunun çəpər əyriliyi ilə bir əlaqəsi varmı? Xeyr, sadəcə uşaq daha çox törədiyi ilə təmasda olur. O çəpər əyriliyi dediyimiz sinusitin yaranmasına daha çox yol açır ki, yəni orada iltihabı prosesin orada cəmlənməsinə, bir lokal bir cəmlənmə halını almasına gətirib çıxardır. Yəni bu tam biz bunu çəpər əyriliyi ilə əlaqələndirək və bu iltihabı proses sırf çəpər əyriliyi ilə bağlıdır. Xeyr. Sadəcə onu vüsətləndirən bir faktordur. Mütləq müəyyən laringoskop vasitələr vasitəsilə də burun nazoskop vasitəsilə baxış keçirilməlidir. Uşağın həm boğaz nahiyəsinə, həm qırtlaq nahiyəsi, eləcə də burun nahiyəsinə və bundan sonra daha dərin müalicə tətbiq seçilməlidir. Yəni bununla bağlı heç bir glikokortikoterapiyaya ehtiyac yoxdur. Əksinə bu da uşağın immun sisteminin zəifliyi demək deyil. Allergiya mənşəli ola bilərmi? Bəli, bunun artıq səbəbinin araşdırılması üçün mütləq baxış keçirilməlidir. Orada ola bilər, məsələn, adenomatoz poliplər deyirik. Bu adenomatoz poliplərdən də dolayı
yarana bilər. Yəni mütləq baxış keçirilməlidir. Təşəkkür edirik Sevda xanım zənginiz üçün. Bir də həkim, burada tamaşaçı maraqlı bir mövzuya toxundu ki, burun spreyləri, burun damcılarının fəsadları. İstəyirəm ki, biraz da bu barədə. Bəli, mən bunu əslində qeyd etdim. Əgər o burun damcıları, burun spreylərinin tərkibi qamana alan dərman preparatlarıdırsa, bu yerli qısa şəkildə immun prosesi söndürəcək. Amma immun sistemi zəiflətdiyi üçün, çöktürdüyü üçün o qamana alan dərman preparatları yenidən, məsələn, xanım sual verir ki, bizdə uşaqda 3 gün oldu, burun axıntısı olur, yenidən bir də başlayır, davamlı şəkildə. Məsələn, çox güman ki, indi biz bilmirik, onların istifadə edildiyi spreylərin tərkibi qamana alan dərman preparatlardır, glikokortikoidlərdir. Prosesi gizli şəkildə, biz buna glikokortikoidləri bəzən belə alanda gizli, yəni söndürücü. Yəni, prosesi söndürür və 3 gün sonra yenidən prosesin alovlanmasına gətirib çıxardır. 5 gün sonra yenidən alovlanmasına, çünki infeksion agent məhv olmayıbdır. Sadəcə onun verdiyi simptomlardan götürülübdür. Yəni, məsələ budur. Müqqət olaraq sakitləşdirir yenidən. Bəli, bəli. Yəni, spreylər çox vaxt tərkibi ev şəraitində istifadəsi qətiyyən olmaz. Mütləq həkim nəzarət altında baxış keçirilməlidir. Həkim, ümumiyyətlə, yuxarı tənəfüs yollarının iltihabı fonunda gələn ağırlaşmalar hansılardır? Hansı xəstəliklərə yol açır? Yuxarı tənəfüs yollarının, mütləq ki, əgər biz ağırlaşmadan danışırıqsa, mütləq ki, o xəstəliklərin törədicilərinə eyni olmalıdır. Məsəl üçün, biz yuxarı tənəfüs yollarının iltihabı xəstəliklərin ağırlaşmasında, əgər proses aşağı tənəfüs yollarına lokalizasiya olunursa, bu zaman ən çox ağırlaşma pneumoniya, plevrit, ağciyərlərin xroniki obstruktiv xəstəlikləri, ağciyərlərin destruktiv dəyişiklikləri, ağciyərlərin fibrolaşması fonunda olan xəstəliklər. Məsələn, bəzən bu yuxarı tənəfüs yollarında, adi məsələn, biz COVID virusunu qeyd edək. COVID virusu viral mənşəli infeksiyadır. Yuxarı tənəfüs yollarında lokalizasiya olunur. Əgər prosesin məsuliyyətinə farkına varmırıqsa, belə deyim, əgər onun biz məsuliyyətini dərk etmiriksə, təbii ki, o virus aşağı tənəfüs yollarına lokalizə olunacaq və bunun fonunda məşhur dediyimiz ağciyərlərin infiltrativ prosesinə, yəni qatil olaraq buzlu şüşə görünümünə yol açacaq. Belə buzlu şüşə bəli simptomu çox məşhur bir son dönəmlər bir yaranmış simptomdur. Yəni bu nədir? Buzlu şüşə dediyimiz, buna da toxunaq biz burada. Aşağı tənəfüs yollarında ağciyərlərdə bəzən xəstələr də buna çox panik kimi yanaşır. Ay ciyər 30% buzlaşıb, ay ciyər 45% buzlaşıb. Burada heç bir buzlaşma falan belə əlamətləri yoxdur. O sadə bir fenomendir. Biz onu qeyd edirik. Ağciyərlərin iltihabi prosesi, virus orada, həm onun ağrı parenximal toxumada, konsolidasyon ocaq şəklində ağciyərləri dağıdır, loru şəkildə desəm. Yəni, iltihabi prosesin ora toplaşmış bəlğəm kütləsini biz KT görünümü olaraq, daha doğrusu rentgen görünümündə görünmür, yəni KT bunu daha aydın şəkildə təsvir edir, KT görünümü olaraq bəlğəm kütləsi qara fonda ağ göründüyü üçün biz bunu buzlu şüşə fenomeni kimi dəyərləndiririk. Yəni, burada ağciyərlərdə heç bir buzlaşma, ağciyərlərinin buzlaşması deyilən bir anlayış yoxdur. Sadəcə normal ağciyər rentgenoloji olaraq, KT görüntümü olaraq qara görsənməlidir, əgər sağlam ağciyərdirsə, o buzlu şüşə mənzərəsində, o bəlğəm kütləsindən görə o ağ bir fonda görsənir deyə biz bunu bu cür qəyərləndiririk. Məsələn, ilə ağlaşmaları dediniz, baxan, bu buzlu şüşə fenomeninin özü. Yuxarı tənəfüs yollarında virus lokalizasiya olunur, COVID virusu. Aşağı tənəfüs yollarında pneumoniya. Məsələn, biz COVID-in verdiyi bir görünüm olaraq biz bunu buzlu şüşə deyirik. Bu, adi bir pneumoniya kimi dəyərləndirilməlidir. O cümlədən burada karno viruslarında pneumoniya törədilmə ehtimalı var. Həmçinin var tipik pneumoniya, var atipik pneumoniyalar. Məsələn, virusa tərəfindən törədilən pneumoniya biz atipik pneumoniya kimi dəyərləndiririk ki, bu da yuxarı tənəfüs yollarında olur, sonradan aşağı tənəfüs yollarının düşməsi fonunda proses genişlənir və ağciyərin tutulum faizini artırır. Ağciyərin bütün sahəsini tutur və bunun fonunda, məsələn, fark COVID-də saturasiya dediyimiz bir anlayış, oksigen səviyyəsinin azalması. Bu nədir? Ağciyərin tutulum faizi artır və bunun fonunda qanda cərəyan eləyən oksigenin disbalansı müşahidə olunur və burada mütləq ki, əgər proses aşağı tənəfüs yollarına doğru lokalizə olunursa, istənilən viral mənşəli xəstəliklərdə, pneumoniyada, kör-körənə müalicə tətbiq etmək olmaz. Xəstənin mütləq ki, qanında oksigen azlığı yoxlanmalıdır. Xəstənin qanında yoxlanmalı laborator müayinəsi olaraq pasiyentdə biz yoxlamalıyıq iltihabi markerləri. İltihabi markerlər yoxlanmamış, heç bir antibiotikin və yaxud da antiviral dərmanların kör-körənə istifadəsi olmaz. Bura iltihabi markerlərə bunu toxunaq, mən əsas bu mövzuları toxunmaq istəyirəm. Mütləq, əgər xəstədə biz antibiotik terapiya keçmək istəyiriksə, xəstədə CRP dəyəri yoxlanmalıdır.
Əgər bəzən CRP dəyəri də bizə tam kəskin məlumat vermir, biz prokalistonin dəyərinə baxmalıyıq. Prokalistonin dəyəri, əgər, məsələn, bəzən istifadə edir antibiotiklər, biz əgər bugün COVID-in verdiyi adi bir pneumoniya, tutaq ki, ağciyərin parenximasının 5-10%-ini əhatə edən bir pneumoniyada, biz daha yüksək bir qrup, məsələn, fitoxronolon qrupundan da daha yüksək bir qrup, karbapenem qrupu, məsələn, meropenem istifadə ediriksə, daha ağır bir, indi mənim daha yəqin ki, efirdən həkimlər də məni izləyir. Bəli. Əgər biz meropenem kimi bir ağır antibiotik, meropenem olmasın, digər fitoxronolar olsun. Biz ağır bir antibiotik, onda biz xəstə 8 sağlam düşənə nə istifadə edəcəyik? Artıq orqanizmin həmin antibiotika qarşı rezistentlik formalaşır. Yəni bunun kölkəni eləmək olmaz. İstifadəsi qətiyyən qadağandır. Mütləq intihabi maddədə interleukin 6 yoxlanmalıdır. Buradan xəstələrə ağır antibiotiklər yazan həkimlərə üzümü tutub deyirəm. Mütləq ki, iltihabi markerlər yoxlanılmalıdır. Interleukin 6, prokalistonun dəyəri. Bunlar yoxlanılmamış kölkörona antibiotika kest etmək olmaz bir mənalı şəkildə. Yəni, sonra biz, əgər viral mənşəli infeksiyanı həqiqətən bu xəstədə virus yükünün çoxluğunu təsdiq etmək istəyiriksə, mütləq ki, qanda virus yükünün olduğunu təsdiq etməliyik, limfositlərin azlığı ilə təsdiq etməliyik. Oksigen azlığını, ferritin yoxlanılmasını təsdiq etməliyik. Yəni, kölkörona dərman seçimi olmaz. Həkim, bəs necə düşünürsünüz? Yuxarı tənəffüs yollarının iltihabı fonunda gələn ağırlaşmalarda vərəm də müşahidə edilir. Vərəm xəstəliyi yarana bilər. İstərdim ki, biraz da bu barədə. Vərəm ayrıca bir etiologiya malikdir. Vərəm mikobakteriyalar tərəfindən törədilən bir xəstəlikdir. O, əvvəlcə, ümumiyyətcə, orqanizmdə vərəm mikobakteriyaları var. Yəni, hər bir orqanizmdə var. Vərəm çöpləri. Sadəcə, immun sistemin zəifliyi fonunda hər hansı bir ekoloji, etioloji faktorların vüsətləşməsi fonunda bu vərəm çöpləri belə deyim, progresivləşir. Yəni, bakterial mənşəli bir infeksiyadır bu. Yəni, vərəm çöpləri progresivləşir və bunun fonunda artıq belə deyim də sizə, immun sistem çökür və immun sistemin çökməsi fonunda vərəm mikobakteriyaları daha da serik ifrazını etməyə başlayır. Yəni, immun sistemin çökməsi ilə vərəm mikobakteriyalarının ifrazatı, selik ifrazatı arasında bir tərs mütənasib asılılıq formalaşır. Nə qədər immun sistemi çox zəif olarsa, yəni immun sistemi zəifləyərsə, bir o qədər vərəm mikobakteriyaları daha çox yəni progresiv bir hal alır. Amma bu, yəni, ayrı bir etiologiyadır, ayrı bir törədicidir. Yəni, burada vərəm mikobakteriyaları sırf daha çox ağciyərin subplevral sahələrinə, eləcə də yuxarı paylarında sirayət olunur. Biraz da gəlin haymort haqqında danışaq. Haymortin yaranma səbəbləri, müalicəsi və necə müalicə olunan xəstəlikdir? Haymorit adından göründüyü kimi bu, haymort ciblərinin iltihabıdır. Haymort ciblərinin iltihabı bu, klinikada çox kəskin ağrılarla, hətta buna kəsici, deşici, üzücü ağrılar deyirik. Haymortin ağrıları, bu cür ağrılarla müşahidə olunur. Bəzən bu, haymort cibinin iltihabı, proses daha da kəskinləşərsə, lokalizə olunur üst maksillar sinus ciblərinə. Əng ciblərinə qədər sirayət ola bilir bu haymort iltihabı, haymort ciblərinin iltihabı. Bu ağırlaşmaları nəyə gətirib çıxara bilər? Ağırlaşmaları hətta bizim adi yanaşdığımız göz sinirinin iltihablaşmasına, görmə sinirinin atrofiyasına, beyin sinirlərinin qıyalanmasının pozulmasına və bunun fonunda hətta beyində subaranxidiyol qışağının da iltihabına araxnidit deyirik. Bu kimi ağırlaşmalara gətirib çıxara bilər və burada artıq bu kimi ağırlaşmalar olarsa son müdaxilədəki neurocərrahın konsultasiyası mütləqdir. Artıq bu cərrahi bir müdaxilə tələb edən bir səviyyə qədər gəlib çıxa bilər. Bəzən isə lor cərrahların adi bir punktatlar vasitəsilə burun boşluğuna daxil olaraq həmin iltihabi prosesin sorulmasında, aspirasyon sorucular vasitəsilə sorub iltihabi prosesin götürülməsində mühüm rol, yəni müalicənin taktikasında rol oynayır. Həkim, biraz da zökəm haqqında istərdim ki, danışaq. Zökəmin müalicəsi, hansı müalicə metodları seçilir, əlamətləri necə bir xəstəlikdir və ağırlaşması nələrə gətirib çıxarda bilər? Bəli, zökəmdə də yenə də mütləq bu da etioloji müalicə rol oynayır, mütləq etioloji faktor tapılmalıdır, əsnəkdən material götürülməlidir, material dediyimiz yaxma mütləq biopat götürülməlidir. Onun əsasında hansı o zökəmi törədəcək, hansı bir etiogen faktordursa ona uyğun seçim preparat seçilməlidir və simptoma kompleksi. Əgər temperaturu varsa, üzücü temperaturu varsa, burada temperatur sağlayıcılardan yanaşı bir zökəm hər hansı bir orqana fəsad veribsə, əgər ağırlaşıbsa, məsələn, angina qətək çıxara bilər.
Bunda biz əlavə yanaşı dərman preparatlarının istifadəsi göstərişdir. Zökəmi mən deyərdim ki, yəni burada hər hansı bir əlavə dərman preparatlarının istifadəsi əsas etioloji və simptom kompleks. Etioloji və yanaşı simptomların adına götürülməsi kifayətdir. 3-5 gün, hətta bəzən bir həftə ağır halda bir həftə qədər davam edir və ən əsas mən vurğulayım zökəmlə qripi dəyişiklik almaq olmaz. Əlamətləri hansılardır? Bəli. Zökəmdə daha çox üzücü öskürə xarakterlidirsə, məsələn, son günlər zökəmdə törədirsə, bakteriya ola bilər, virus ola bilər. Son günlər mən deyərdim, daha çox müşahidə olunan bu xəstəliklər qrip deyil, nəinki zökəm. Zökəmə xas əlamətlər. Çünki zökəmə daha çox üzücü öskürək, qurucu, boğucu öskürəklər. Məsələn, biz auskultativ müayinə zamanı bronxların dinlədikdə fitverici səslərin çıxarılması, bronxada fitverici səslərin olması, amma məsələn qripdə daha çox rinari əlamətləri, yəni burun axıntısının daha çox kardinal simptom olması kimi qeyd olunur. Amma zökəmə daha çox bu dediyim fitverici səsin, xışıltıların daha çox olması zökəmə məxsus xarakter simptomlardır. Yəni hər bir xəstəliyin biz kardinal simptomuna əsasən, yəni şah simptomuna əsasən lokal diaqnozu qoymalıyıq. Yerində, anında diaqnoz qoyulmalıdır ki, artıq immun sisteminin zəifləməsi anında. Əgər xəstəlik irəliləyirsə və immun sistemdə xəstəlik irəlilədikcə, etioloji faktor irəlilədikcə immun sistemə zəifləyirsə, burada artıq müalicə taktikası da öz effektivliyini itirəcək. Ona görə anında diaqnoz qoyulmalıdır ki, anında müalicə aparılmalıdır ki, tamamlansın. Və düzgün diaqnozdan söhbət gedir. Birinci növbədə düzgün diaqnoz qoyulmalıdır. Bunun üçün də mütəxəssisə müraciət etmək mütləqdir. Həkim, biraz da gəlin meningitlərdən qısa, belə deyərdim, məlumat verərdiniz. Çünki çox qısa bir zaman kəsiyimiz qalıbdır. Meningit dediyimiz, ümumiyyətcə, bu da meningial qışanın iltihabıdır, adından göründüyü kimi. Bu meningitlər də klinikada özünü müxtəlif kəskin ağrılar, üzücü, hətta deşici ağrılarla xarakterizə olunur. Meningitin də əsas fəsadlaşmaları sinirlərin atrofiyalaşması, sinir sisteminin pozulması, hətta yuxusuzluğa qədər gətirib çıxara bilir meningit ağrıları və bunun da iltihabı prosesində burada da olacaq meningokok infeksiyaları burada mühüm rol oynayır. Mütləq bunun həqiqətən meningit olduğu təsdiqlənməlidir. Bunun üçün ən əsas mən fikrimi qeyd edeyim, hər infeksiyaya, hər baş ağrısına meningit diaqnozu qoyula bilməz. Mütləq likvor maye deyirik, beyin onurğa beyin mayesi. Oradan götürülən bioptatda, nümunədə, əgər həqiqətən meningokok infeksiyası tapılıbsa, biz bu xəstəyə meningit diaqnozu qoyacağıq. Hər infeksiya və temperaturlu olan infeksiyada biz meningit diaqnozu qoya bilmərik. Həkim, müalicəyə tabi olan xəstəlikdirmi? Bəli, əgər sırf dəqiq diaqnoz qoyulubsa, həqiqətən burada likvorda dediyim kimi, beyin onurğa beyin mayesində meningokok infeksiyaları varsa, ona uyğun hər antibakterial müalicə mütləq effekt verəcək. Təşəkkürümüzü bildiririk həkim. Məsələ, bugün dəyərli vaxtınızdan bizə də ayırdınız, gəlib suallarımızı cavablandırdınız. Və odur ki, qeyd edim, dəyərli izləyicilər, qonağımız daxili xəstəliklər üzrə mütəxəssis doktor Nurlan Əliyev idi. Təşəkkürlər həkim bir daha. Buyurun. Belə dəyərli izləyicilər, bugünlük bizim sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Biz isə sizinlə bu həftəlik sağollaşırıq. Gələn həftəyə kimi özünüzə yaxşı baxın, çalışın, sağlam qalın deyirik.